torpağı insan üçün məkan yaradıb Allah. Dağı yer üçün bir dayaq, təkan yaradıb Allah. Zahirindən baxanda dağ hara, insan hara? İnsan görər mi dağı çəkilməsə kənara? Hələ ki zirvəsinə dağ var, ayaq dəyməyib. Heç kəsin qarşısında nə də ki baş əyməyib. Dağ var külün vurasan saatlarla başından, mümkün olmaz qoparmaq dırnaq boyda daşından. Görünən tərəfidir yer üzərində dağın, özü boyda dayağı altındadır torpağın. Dağların qüruru var, dağların var vüqarı, vətəni qorumağa amma yox ixtiyarı. Dağ insan tək həyatda faili muxtar deyil, can qurban eləməkdə külli ixtiyar deyil. Canlar fəda etdilər mübarizlər, fəridlər, adicə bir torpağı vətən etdi şəhidlər. Şəhidlərdir torpağı vətən edib qoruyan, onların barəsində nələr söyləyir Quran. Ölü demə şəhidə, Quran deyir diridir, əbədi cənnət əhli seyidlərdən biridir. Qiyamətin günündə dağlar olmayacaqlar, onlar toz şəkilində göyə soğurulacaqlar. Digər ki, şəhidlərə izin veriləcəkdi, şəhid istədiyinə şəfayət edəcəkdi. Necə ki, yurd uğrunda sipər oldu canı ilə, behişt ətirlənəcək şəhidlərin qanı ilə. Əqidəndə olarsan sən möhkəm qayadan da, daş qopara bilərsən həm möhkəm qayadan da. Amma İmam Hüseyni qana qəltan etdilər, yandırıb xeymələrin yerlə yeksan etdilər, əbəl fəstək qardaşın yüz yerə doğradılar, 6 aylıq əsqəri qoynunda oxladılar, o qədər incitdilər əhlini, əyalını. İlahidən çəkmədi bir can xəyalını, baş gözündən axan qan süzüldü tabanından, zərrə mümkün olmadı qoparmaq imanından. Dağla insan fərqini özün seç, özün ara. İndi insafla denən dağ hara, insan hara? Dağı insan qoruyur, nə ki dağlar insanı? Dağ yox, insan veribdi dağlar yolunda canı. Torpağın uğrunda əgər ki ölən olmaz, o torpaq çiçək açmaz, o torpaq vətən olmaz. Söz yox ki, insanların içində namərdi var. İnsanda var dağ nədir, dağlar boyda dərdi var. Ey şəhidin anası, sən ey bəxtəvər qadın, qorxursan ki, anasız qalar orada evladın? Zərrə narahat olma, ümmətin anası var. Bu ümmət anasının nə qədər balası var. Elə anadır, ona nə sərhəd var, nə də sədd. İki dünya xanımı, Zəhra bint Mühəmməd. Xoş oğlunun halına, Zəhra ona vay deyib. Həmən dillə Həsənə, Hüseynə laylay deyib. Zəhra zamin dayanıb şəhidlər anasına. Balası da əmanət Peyğəmbər balasına. Həzrəti Peyğəmbərin balasıdır Hüseyn. Cənnət cavanlarının ağasıdır Hüseyn. Daha narahat olma, ey şəhidin anası. Cənnətdədir evladın, yanında da ağası. Sən də fəna, qurban et can bu vətən yolunda. Pərvanə ol, şəminə yan bu vətən yolunda. Ey şəhid atası, sinədə yarası, qan içində yatan, qəlbinin parası, bir oğlun şəhid olubdur, gül kimi açıb solubdur, hey. Qoyana vətən sağ olsun, nərlərcdə bir dağ olsun, hey.
ağlama ey əziz ata, uca tut başını, qəhrəmandır elim mənim. Silər göz yaşını, gəldi getdi çatmır əl balana. Canımız qurban gözəl balana. Kur'an deyip, Tanrım deyip, Subhan deyip, ölmeyecek hiç zaman şehit. Bak felekte, kismete, oğlun çatıbdır cennete, yardır ona orada bir şehit. Şehit ataları Allah yolunda, vətən yolunda, övlad adında canlarından keçiblər. Şəhidlər bir dəfə səbr edib, Allah yolunda, din yolunda, vətən yolunda canların qurban veriblərsə, şəhid ataları isə bir ömür yaşayıb, hər gün səbr edib və hər gün o vətən yolunda verdiyi övlad adında canların yad eləyib, səbr edirlər və bununla iftixar duyurlar. Dağ misli malik oldun səbrə, malik oldun səbrə. Əl üzdün mehriban oğlundan, onu qoydun qəbrə. Ağlama ey əziz ata, uca tut başını, qəhrəmandır elim mənim. Silər göz yaşını, gəldi getdi çatmır əl balana. Canımız qurban gözəl balana. Bu sözü Qur'an deyib, Tanrım deyib, Subhan deyib, ölməyəcək heç zaman şəhid. Fələkdə, qismətə, oğlun çatıbdır cənnətə, yardır ona orada bir şəhid.